Hankook Tire and Technology nümayəndələrinin iştirakı ilə Radiusda infosessiya keçirilib. Tədbirdə qlobal təkər sənayesində son tendensiyalar, Hankook brendinin texnoloji inkişafı və Azərbaycan bazarı üçün strateji yanaşmalar təqdim edilib. Cənubi Koreyanın Hankook brendi dünya təkər istehsalçıları reytinqində 7-ci yerdə qərarlaşan, 160-dan çox ölkədə fəaliyyət göstərən, 20 mindən çox əməkdaşı, 5 qlobal araşdırma və inkişaf mərkəzi və 8 istehsal müəssisəsinə malik qlobal istehsalçıdır. İnfosessiya zamanı run-flat və səs azaldıcı texnologiyalarla yanaşı, elektrik və hibrid avtomobillər üçün hazırlanmış ion təkər həlləri və gələcəyin havasız təkər konsepsiyaları təqdim olunub. Qeyd olunub ki, bir çox Avropa və Çin aparıcı avtomobil istehsalçıları Hankook təkərlərini orijinal avadanlıq kimi seçirlər. Radius bildirir ki, bu cür tədbirlərin əsas məqsədi sürücülərin təkərlərlə bağlı biliklərini artırmaq və ölkədə təkər mədəniyyətinin formalaşmasına töhfə verməkdir.